Salam əziz şagirdlər, X Academy YouTube kanalında xoş gəltdik hər birinizi. 0-dan riyaziyyat kursuna davam edirik. Bugünkü mövzumuz hissə olacaq. Ədədin hissəsini tapmaq üçün ədədi hissə göstərən ədədə vurmaq lazımdır. 60 ədədinin 3/2 hissəsini tapmaq üçün 60-ı hissə göstərən ədədə vururuq. 60-la 3-ü 3-ə ixtisar aparırıq. 1, 3-ə ixtisar aparırıq. 20 cavabımız olur 1də 40. Yəni 40. İkinci misala baxırıq. 200 ədədinin 0.3 hissəsini tapın. 200-ü hissə göstərən ədədə vururuq, bərabərdir 60 alırıq. İndi isə hissəsinə görə ədədin tapılması qaydasına baxaq. Hissəsinə görə ədədi tapmaq üçün ədədi hissə göstərənə bölmək lazımdır. 5-də 4 hissəsi 20 olan ədədi tapın deyir. Biz 20 ədədini hissə göstərən hələ yəni də, yəni 5/4-ə bölürük. 20-ni olduğu kimi saxlayırıq. Böləndə demişdik ki, ikinci kəsrin tərsinə vurmalıyıq. Vururuq 4/5-ə. 4-ə ixtisar aparanda 1, 4-ə ixtisar aparanda 5 alırıq. Deməli, cavabımız olur 25. İndi isə ikinci misalə baxaq. 0.3 hissəsi 60 olan ədədi tapaq. 60 ədədini Hissə göstərən ədədə, yəni 0.3-ə bölürük. Bunun üçün ilk öncə 0.3-ü adi kəsr kimi ifadə edək. 0.3 2-yə hesablama rahat olsun. Deməli 60 olduğu kimi qalır. İkinci kəsri tərsinə çevirib vururuq. 60-la 3-ü 3-ə qısar aparsaq 1, 3-ə qısar aparırıq 20. Cavabımız olur 200. İndi isə növbəti qadaya baxaq. A ədədi B ədədinin hansı hissəsini təşkil edir? Bu suala cavab vermək üçün A-nı B-yə bölmək lazımdır. Gəl nümunə misala baxaq. 1. 4 ədədi 6 ədədinin hansı hissəsini təşkil edir? Deməli qaydaya görə 4-ü 6-ya bölməliyik. Əlbəttə ixtisar varsa ixtisara aparırıq. 6-nı və 4-ü 2-yə ixtisara aparmaq olar. 2. Burada isə 3 alırıq. Deməli 4 ədədi 6 ədədinin 3/2 hissəsini təşkil edir. İndi isə ikinci misala baxaq. 8 saat sutkanın hansı hissəsini təşkil edir? Deməli biz qaydaya görə 8 saati sutqaya bölməliyik. Sutqa. Biz bilirik ki, sutqa 24 saatdır. Deməli 8-i 24-ə bölürük. 8-ə ixtisar aparanda 1, burada isə 3 alırıq. Deməli cavabımız olur 1/3 hissə. Bir sonrakı qaydaya baxaq. Deməli işin a bölünsün b hissəsi görülübsə, görülməyən hissəsini bu şəkildə tapırlar: 1 - a bölünsün b. Gəl nümunə misallarla daha ətraflı izah eləyim. Deməli yolun 5/3 hissəsi gedilibsə, geri qalan yol, qalan isə 1-dən 5/3-ü çıxanda nə alırıq? 5/2 alırıq. Deməli yolun gedilən hissəsi 5/3-dürsə, qalan hissəsi 5/2-dir. Eyni şəkildə İşin 7də 1 hissəsi görülübsə, görülməyən hissəni tapmaq üçün 1-dən 7də 1 çıxırıq. Yəni 7-də 6 alırıq. Və nəhayət, kitabın 0,6 hissəsi oxunubsa, deməli oxunmayan hissəsini tapmaq üçün biz 1-dən 0,6-nı çıxmalıyıq. 0,4 aldırıq. Yəni ümumi toparlayacaq olsaq, Yolun gedilən hissəsi ilə qalan hissəsinin cəmi 1 olmalıdır. Baxın, 5/3, 5/2. Cəmi 1 olur. Eyni şəkildə işin görülən hissəsi və görülməyən hissəsinin cəmi 1 olmalıdır. 1/7 və 6/7 cəmi 1 olur. Eyni ilə kitabın oxunan hissəsi ilə oxunmayan hissəsinin cəmi 0.6 və 0.4, bunların cəmi 1 verir. Bu qaydanı daha yaxşı anlamaq üçün bir nümunə misala baxaq. Deməli, sinifdəki şagirdlərin sayı 24-dür. Bu sinifdəki şagirdlərin üçdə biri oğlan olduğu məlumdursa, A variantı olanların sayı, B variantı qızların sayını tapın. Bizdən bu tələb olunur. Dostlar, biz demişdik ki, ədədin hissəsini tapmaq üçün ədədi hissəyə götürən ədəd vurmaq lazımdır. Əgər oğlanların sayı şagirdlərin üçdə birini təşkil edirsə, deməli biz həll olaraq şagirdlərin sayını 3-də 1-ə vurmalıyıq. Yəni 1/3 hissəsini tapmalıyıq. Cavab olur 8. Əgər qızların sayını soruşursa, bunu 2 üsulla tapa bilərlər. 1. Biz oğlanların sayından artıq oğlanların sayını tapdığımıza görə, oğlanların sayını çıxmaqla qızların sayını tapa bilərik. Bu olsun 1-ci üsul. 2-ci üsul isə deməli 1/3-ü oğlandırsa, deməli qızların sayı 2/3 olacaq. Yəni biz artıq 24-ün 2/3 hissəsini tapmalıyıq ki, qızların sayı məlum olsun. Deməli, 3-ə ixtisar aparanda 1, 24-ü 3-ə ixtisar aparanda olur 8. Cavabımız olacaq 16 qız. Əziz şagirdlər, bu mövzunun sonuna gəldik. Əgər yeni videolardan anında xəbərdar olmaq istəyirsinizsə, kanal abunə olun əfektiv nəticə əldə etmək istəyirsinizsə videoları ardıcıl şəkildə izləməyinizi tövsiyə edirəm. Hər birinizə uğurlar arzulayıram.